COP tarixində ilk dəfə təşkil olunan turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti üzrə nazirlərin birinci görüşü olub. Dövlət Turizm Agentliyi və BMT Turizm Təşkilatının birgə təşkilatçılığı, BMT-nin ətraf mühit proqramının dəstəyi ilə baş tutan tədbir barədə əməkdaşımız Əhməd Məmmədov indi bizə məlumat verəcək. Əhməd, hər vaxtın xeyir, buyur, səni eşidirik. Hər vaxtınız xeyir olsun. COP29-un növbəti günündə də rəsmilər bir araya gəldilər və dünyanı düşündürən qlobal iqlim dəyişikliyi ətrafında müzakirələr aparıldı. Bu günün də tematik mövzuları var. Tematik mövzular həm şəhərsalma, urbanizasiya, eyni zamanda turizm sektoru ilə bağlı idi. Mən istəyirəm daha çox turizm sahəsində hansı məsələlər müzakirə olunub, bu barədə ətraflı məlumatları diqqətə çatdırım. İlk olaraq onu qeyd edeyim ki, turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti barədə bu gün ərzində nazirlərin ilk dəfə olaraq COP29 çərçivəsində birinci görüşü baş tutdu. Hansı ki, bu görüşə 30-da yaxın ölkənin turizm nazirləri qatılmışdı və onları da düşündürən əsas məsələ məhz turizm sektoruna qlobal iqlim dəyişikliyinin vurduğu mənfi təsirləri barədə idi. Onu da qeyd etmək yerinə düşər ki, bu görüşün sonunda 50-dən çox ölkənin və 8 aktorun bir yerdə COP29 bəyannaməsinin elan olunması nəzərdə tutulur. Bu bəyannamə ona imkan verir ki, məhz turizm sahəsində çalışan mütəxəssislər, eyni zamanda bu sahəyə cavabdeh olan hökumət nümayəndələri qlobal iqlim dəyişikliyi ilə bağlı öz fikirlərini və qarşıya qoyula biləcək hədəfləri müəyyənləşdirsinlər. Çünki məlum olduğu kimi bu sahədə kifayət qədər görüləsi işlər var. Söhbət nədən gedir? Yəni məlum olduğu kimi otellər müxtəlif formalarda atmosferə karbon emisiya qazlarını buraxırlar. Bunun da qarşısının alınması olduqca mütləqdir. Bu, turizm sahəsinin qlobal iqlim dəyişikliyinə vurduğu ziyanlı tərəfidir. Amma iqliminin dəyişməsinin məhz turizm sahəsinə də vurduğu ziyan var. Bu, turistlərin mütəmadi olaraq belə deyək də, turizm bölgələrinə gəlib getməsini də çətinləşdirir. Gün ərzində isə mavi zonada tədbirlər davam edəcək və biz də ətraflı məlumatları toplamağa çalışacağıq və növbəti efir buraxılışlarımızda daha müfəssəl məlumatları sizin və tamaşaçıların diqqətinə çatdıracağıq. Hələlik məndən bu saata bu qədər. Çox sağ ol Əhməd. Ətraflı məlumata görə qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Əhməd Məmmədov idi.